اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا أبو القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين Allah təbarək və təalanın mərhəmân və bağışlayan adı ilə bu gün mübarək Ramazan ayının fəzilətli, kəramətli, şərəfətli və bərəkətli dəqiqələrində, yəni 28-ci günündə qərar tutmuşuq və Allah təbarək və təalanın sonsuz Rəhmətin nişanələrindən olan bu ay artıq yavaş-yavaş bizim əlimizdən çıxır, 1-2 gündən çox qalmır. Və amma bu ayın şah əsəri, bu ayın bəşəriyyətə olan ən böyük hədiyyəsi ilahi rəhmat, mərhəmmət, bərəkət, dünya və axirətdə İnsanın iman gətirən insanın həm dünyasının, həm axirətin Allahın rəhməti ilə sığortalanan və onu saadatə, xoşbəxtliyə, əsl həqiqətin o ləzzətinə çatdıran, ilahi eşkə çatdıran iki mühüm məsələ, iki mühüm ilahi əmanət bəşəriyyətin əlində qalır. Ulardan biri bu ayın ən gözəl hədisə hədiyyəsi olan Qədir gecəsində nazil olan Qurani-Kərim ki, Allahın bəşəriyətə möucəsidir, bəşəriyətə sözüdür, bəşəriyətə belə deyəy ağıl verməsidir, nəsihətidir ki, bəşər bu zalımların, bu fasiqlərin bu şeytan sifətlərin bu səhbdən axşama qədər informasiya şeytani hücum onların əlində olan məlumatları məlumatlarla dininizi, əqidənizi, imanınızı, şəxsiyyətinizü, məqamınızı puç və heç eləməyin. Bu boynu yoğunların, bu zalımların saniyə ilə dəqiqə ilə bu dünyanı tərk eləməsi ehtimalı var. Bunlar müvəqqətidirlər. Əgər bunların o üzündən, iç pərdəsindən götürsün, pərdə üzərindən açılsa bunların həqiqətinə baxmaq istəsəniz, bunların heç birində insan sifəti yoxdur. Bunların hər birisi bir yırtıcı Bir yırtıcı, ən yırtıcı heyvanlar sıfatında bu dəqiqədə öz müvəqqəti atəşlə bürünmüş həyatların yaşayırlar. Və onlar atəşə bürünüblər. Qurani-Kərimdə ayələr var: "Nə bədə zalıma yaxınlaşasuz, fətəməssək bi-kumunnar. Əgər zalımın cəbhəsindəsə" Əzə diktatorun zalımın, zülmkarın Yezidin meydanında gəzirsə siz bilün, sizin də 200 o sifətdədir. Siz də gözünüzü yuman kimi həmin sifətlə və qiyamətdə də həmin sifətlə gələsiz ki, zalım atəşin içində insan sifətinə bəzəməyən, o əməllərnə uyğun olan vəhşi heyvanlar sifətində gələcəklər və əbədi cəza, əbədi müsibət, əbədi dəhşət, vəhşət. Ona görə də bu Quran-ı Kərimdə ilk növbədə Allah təbarək və təala Quran-ı Kərimin hidayətinin yanında onunla parallel olaraq onunla bir müstəfidə vəl-furqan ki, Quran nazil eləmiş o hidayət olun Və bu Quran sizə hidayətin ən kulminasiyası olan həq ilə batil cəbəsini bəyan eləyir. Və ikinci mühüm hədiyyə bəşəriyyətə bu Quranın içərisində onların müəllimi, onların ilk muxatəbi, yəni Quranın ilk muxatəbi olan peyğəmbər sallallahu alayhi və ali və sallam və əhləbeyt alayhimussalam və onların bugünkü zamanamızda da İmam-ı Zaman 14-cü məsum və onun yolun gedənlərin məqamı bəyan olunur. Bəs biz bu gün əsl vəzifəmiz Allaha eşq, məhəbbət, iman, onun göstərişlərinin gözbəbəyimiz kimi axtarıb, qoruyub, əməl edib, rəftarda olmaqla baş həm Qur'anı, Əhli Beyti və Əhli Beyt yolun gedən Əhli Beyt, İmam Zaman bayrağını əlində tutan alimlərimizin, müctəhidlərimizin və vilayət-fəqihin ardınca getməliyik və imanımızı, əqidəmizi bugünkü səhərdən axşama qədər şeytani təbliğatlarla cəmiyyətin beynin körlüyən cəvanlarımızı dindən çıxarmağa xidmət ediyən gənclərimizi şeytani həyata sövq edən, onları sonu intihara gətirib aparan bir həyat tərzindən uzaqlaşmağa çalışmalı yuq və bu yolda da həqiqət cəbəsində son nəfəsə qədər mübarizə aparlıq. Necə torpağımızı şəhid qanlarımızla, kasıbların şəhidin qanı ilə qoruyuruq bu yogunların və bu xalqın malın çalıb çapıb təlib bunları səfil gündə saxlayanların evladları buralarda yoxdur dinimizi, əqidəmizi, imanımızı da elə həmin kasıbların lazım olsa şəhadat qanı ilə ki, vətən uğrunda şəhadətdən ən üstün milyon dəfə şəhadat üstün şəhadat zülmə, zülmkarlığa və zalıma qarşı olan mübarizə müqavimət xəttində şəhid olmaqlıqdır ki, Seyyidü Şühəda Əbu Abdullah Hüseynəleyhissalam bu nöqtəyə nəzərdən şəhidlərin kulminasiya nöqtəsində də ağasıdır. Bu yolda da biz zalımların boş cəfəng təlxəylərinin təbliğatına aldanmalı deyirik və son nəfəsə qədər özümüz və bütün Halk bir yerdə olaraq öz həyatının mənəvi nöqteyi-nəzərdən qorumaqdan ötür mübarizə aparmalıdır. Yoxsa heç vaxt həq, hüquq, ədalət öz-özünə gəlib kiminsə oğcuna düşməyəcək, göydən də yendirilməyəcək. Haqqın uğrunda gerək mübarizə aparasan, müqavimət göstərəsən, zalımı qəsbiyərdə oturmuş o zülm dəsə həndən çəkəsən və yerində cəmiyyətin, xalqın, elin, obanın, Allahın sevdiyi ən imanlı, ən Allah sevən, ən salih və ən müsəlmanların dərdinə, mənəvi, maddi nöqteyə nəzərdən dərdinə çatan ən yüksək səviyyəli, ağıllı, imanlı insanları yerləşdirmək lazımdır və vətəni də qorumaq lazımdır, bayrağı da qorumaq lazımdır. O prinsiplə və ilahi ədalətlə və ərazini də hər bir şeydə mənəvi nöqteyə nazərdən, maddi nöqteyə nazərdən canla başla qorumaq lazımdır. Və bugünkü duada biz Allahdan əgər istəklərimiz varsa ki, sonsuzdur bizim Allah təbərək və təaladan hacətlərimiz bu hacətlərin içərisində də biz həmin məsələləri şahid edirik. İlahi, bu gün mənim müstəhab əməlləri yerinə yetirməyə müvəffəqit. Yəni vaciblərimi o qədər yerinə yetirmişəm, o qədər vacib namazımın qəzalarını zətim qurtarmışam, orucumu zətim qurtarmışam, artıq keçirəm xüsusi əməli salihlərə ki, həm mübarizə meydanında, həm müqavimət meydanında, həm salih əməllər Namaz qılıb oruç tutmaqdan başqa əhli beyt xeymələri var, məscidlər var, yetimlər var və Allah yolunda canı ilə, mali ilə xidmət var. Bunlar hamısı bəziləri vacibdir, bəziləri müstəhəbbdir ki, insan üçün Allahın eşqin, məhəbbətinin qəlbində sığalır. Gecə namazı, gündüz namazı, xüsus ibadətlər, xüsus əməllər və ən çox cihad insanın o cəmiyyətdə xalqa xidmət, insanların, müsəlmanların dininin və əqidəsinin və onların eşqin Allah dərəcəhində qorumaq yolunda olunan əməllərə daha çox üstünlük verilməli lazımdır ki, bu əməllərə yerinə yetirməyi, bunları yerinə yetirməyə müvəffəq olaq və arzularını və arzularını yerinə yetirməkdə yetirməklə məni əziz tut. Ləbbiç. İlahi, mən sənin sözlərinə, mən sənin əmrlərinə o qədər qulaq aşmışam, o qədər artıq tövbə eləmişəm, artıq vaciblərimi də yerinə yetirirəm, müstəhab tərəfə gəlirəm və o qədər sən məndən razısan ki, ilahi, məni başqa arzularım da var. İndi o arzuların ən yüksək pilləsində nə tutur biz bu arada keçən bəhslərimizdə də qeyd olun etmişdik ki imamların ən böyük arzusu nədir? Arzu ilə dünya maddi arzular deyil ki insanın arzusu ən çox arzusu gərək mənəvi nöqtəyə nəzərdən kulminasiya nöqtəsində ola ki Əmil al-Müminələyəleyhəssalam və imamlarımız o şəhadət məqamın ki Allah yolunda Haqqin yolunda, hüququn yolunda və insanların Allaha tərəf gələn xoşbəxtliyi yolunda namaz üstündə görürsən şahadətə yetir, deyir Fusdu Rabbil Cabə. Və Rabbil Cabə. Lahi mən hidayət tapdım. Mən indi bilirəm bu əzəmətli şahadətin məqamı nədir. Yəni ən böyük arzularımın ən böyüyü bu idi ki, bu yolda sona qədər Sənə xidmət edeyim, sənin göstərişlərin cəmiyyətdə ədalət üzrə bərpa olunmasında xidmətim olsun. Bu gün sənə yaxın edən vasitələrin daha yaxın olmağını mənə yaxınlaşdır. Yəni hansı vasitələrlə mən sənə ilahi yaxın ola bilərəm? Sən bunu məndən yaxşı bilirsən. Kimlə yoldaş olum, kimlə işləyim, kimlə oturum, kimlə durum? Hansı təfəkkürlə mən fikirləşsəm sənə daha yaxın olaram. Buların hamısının Quran-Kərimdə Allah təbərək və təala bəyan edir. Qurani Kərimi açıb oxuyaq o. Allahın möcüzəsidir, Allahın hikmətidir, dərin və belə deyək, o dərindiyin Allahdan başqa bilməyən, bilinməyən belə bir əzəmətli bir möcüzə varı kitabdır, müqəddəs kitabdır. Bunu araşdırdıqca İnsan orada özün tapır. İnsan baxır ki, orada kimlə yoldaşlıq eləməlidir? Kimlə oturub durmalıdır? Kimə vasitə olmalıdır? Kimi Allah bu Qurana daha yaxın bilir? Kimə nazil olub Quran? Kimin bayrağının altında olmalıdır? Kimin meydanında olmalıdır? Bunlar hamısı Quran-Kərimdə açıq-aşkar bəyan olunub və peyğəmbər də öz 23 illik o təbliğatında və ömrünün sonunda özün və əhləbeyt məktəbin insanlara bəyan elib, baxmayaraq ki, müsəlmanların əksəriyyəti bu haqqın yolun olduğu kimi tuta bilməyiblər. İman gətiriblər, 2 milyarddan çox müsəlman var, amma haqqı tapan, həqiqəti tapan əsl İslamın o ətrin olduğu kimi duyul da o yolda addımlayanlar hardadılar? Görürsən, zalımlara xidməti müsəlman aləmində elə təbliğə taparıblar. Elə müsəlman olublar ki, zalıma Yezidə xidməti özü üçün iftixar bilir. Canın qurban verir zalımın yolunda, Yezidlərin yolunda. Amma namaz da qılır, ibadət diləyir, itaat diləyir. Razılaşıb artıq, artıq qəlbin öz ixtiyarından çıxarıb verib şeytan və şeytanpərəstlərin ixtiyarında ona görə də heç bir müqavimət hətta hissisi də yoxdur. Hətta yatanda da yuxundan yuxusundan keçirmir ki, mən zülmə qarşı mübarizə, müqavimət aparım. Elə təbliğat eləyiblər, zalımın özünün qurduğu o bərbəzə elədigi hədəf yuğunda gedib özün şəhid eləməyə, özün bütün malın, evin, eşəyin, bütün var-yoxun verməyə hazırdır amma başda kim oturub zalımdır. Onun zülmünün aparatı möhkəmlənəcək. Amma Allahın eşqində, Quranın, peyğəmbərin, Əhləbeytəleyhissalamın yolunda, zindana düşən mömin müxlislərin yolunda xeyr bu orada yoxdur. Bu min bir bəhanə ilə özün meydandan çıxardacaq ki, qoy mən də birdən bu zindanların içində olaram. Bu bir sübətdir. Bu dinimizə bu günki tariximizin ən qara və müsibətli səhiləridir ki, əlbəttə möminlər müxlissər, müqavimət və xalis düşüncülər bu meydanda öz yerlərini tutublar və inşallah tutacaqlar və qalıb də gələcəklər. Qələbə İmam zamanının aşiqləri ilədir və qələbə də yaxındır. Bu zalımların son çabalamalarıdır, son zülümlərinin kulminasiya nöqtəsidir. Ki, görürsüz evdə oturduğu yerdə heç bir şey də danışmayıb bilir ki bu ehtimal verir ki bu haqqı deyə bilər və gəlir taqut şeytani proqramla şeytanı böhtanlarla, şərrlə aparıb atır zindana və şəhid elir. Gözünün qabağında minlərlə aşiqinin gözünün qabağında eləsin şəhid elir, adın qoyul falan şey. Və insanlar da belə dün ətalət içərisində böyüyüb dlər, müqavimət və mübarizə ruhiyyəsin Çoxdan alıblar buların o saray ruhanlarının vasitəsiylə, elə indi də bəziləri bunu belə təbliğ edir. Ona görə də cəmiyyət möminlər çox belə laqeyd şəkildə bu cür hadisələri qəbul eləyir və bəzən də tərif eləyir və bəzən də təsdiq edir. Bu müsibətdir. Yəni insan Allahla münacatında görə bu cür dəhşətin, vəhşətin və bu cəmiyyətə bu cür qoşulmağın Allahdan elə istəsincə ilahi məni bu cür toplumun içərisində bunlara qarışdırma məni bunların içində həll olunməyim özümü itirməyim bunların içində ey istəy olanların israrı və çox təmənna etmələri onu haqdan geri qoymayan Allah yəni Allah -tə təlaladan nə qədər istəsə, nə qədər Təmanno eləsin. Allah Taala bəndələrinə hər şey verəndir və indənə xazainu. Allah hər bir şeyin haqqı özünə verir, amma bu həq yolun gərək iman gətirənlər də öz mübarizə və müqaviməti ilə qoruyalar. Və amma gəlirük biz növbəti bəhsimizə oldu həmişə olduğu kimi, hər gün olduğu kimi mübarək Ramazan ayının Oruçluq məsələsində bir neçə məsələyə biz işarə etmək istərdik. O da yenə bundan ibarət idi ki, artıq orucduq sona çatır və artıq biz e, mübarək Ramazan ayının sonuncu günlərindəyik. Diqqətli olmaq lazımdır ki, nə qədər ki ayın isbat olunması şəxsin özünün ayıq vəziyyətdə tam əqli vəziyyətdə tam yəqinliklə görməsi və ya xuddi ki iki nəfər öz gözüylə ədalətli imanı zalıma boyun eğməyən və müstəqil elə bir şey ki onun ədalətində artıq bir şəkilləmirük, imanda şəkilləmirük, iki nəfər adilin ki bəli mən gördüm gözümlə və bu bizim üçün Yaqinliyə çatsa o iki adamın ədalətinin təsirindən ona inanmalı yox və ya xodacı bəli müşahidələrimiz vilayət-i fəqi o məntəqələrdəki onun görünməsi ondan ötürü artıq isbat olunub biz də o məntəqəyə deyik bəli onlar əsasında biz yəqinliyə çatsaq orucumuzu o əsasla açmalıyuq ondan başqa gündə birinə biri şəkil göndərir biri mesaj göndərir Bunlar hamısı heç birisi qeyri heç birisi şərqi dəlil ola bilməz, sənəd ola bilməz, ola bilər şəkilləri kimsə yalandan biri səksin göndərsən ona buna. Bunlar hamısı gərək ağıl, məntiq və belə deyək, dini hüquq və əsaslara, dəlillərə əsaslansın. Ona görə də xahiş olunur ki, inşallah Gözlənilsin ki, ta o ən mötəbər, ən inandırılmış mənbədən bu neçə yollarla fitrəmizi, fitr bayramımızı qeyd etməkdən ötrür və fitrəmizi çıxarmaqdan ötrür. Sonuncu gecədən, yəni sabahkı gecədən artıq biz 29-cu günü tuturuq və sabahkı gecədən inşallah gözləyirik ki, bu ay əvvəldə gündür, əvvəldən nəcrlub, ay 29 gün deyil, əvvəldən bu gün gecə tuturuq, tez tutmuşuq və artıq 30-cu günü tutacağıq və 30-cu gün də tutmayacağıq. Elə sabah axırıncı gündür, birisi gün bayramdır, bunları xarışdırılır. Diqqətlə nəzərdə saxlağıq və o gün içə artıq o gecə ki, bizim üçün məlum oldu, bəli, Fitr bayramıdır. Artıq səhəhsə gün həmin dəqiqədən inşallah o fitrənin deyilmiş, qeyd olunmuş ə, əsaslarla Çox yəzən bəhsərimizdə qeyd elədik. Fitrəni çıxarırıq və gözləyirik inşallah sabahkədə Fitr bayramının namazını qılaqon və namazdan da qabaq fitrəni çatdıraqon bir yerə ki, o adamlar artıq onu çatdıracaqlar. Və amma bəhsərimizin davamında biz yenə də Qurani-Kərimin bu ayın belə deyək, ən şərəfətli və kulminasiya nöqtəsi olan ki, Qadr gecələri o aynan bir yerdə bizə bəyan olunur. Qurani Kərimdən bəhsərimiz davam edir. Biz hər gün Qurani Kərimdən bəhs eləməliyik. İndi bizim bəhsərimiz mübarək Ramazan adan sonra azalacaq, hər gündə deyə bilməyəcük, amma həftədə ən azı 2 dəfə, 3 dəfə çalışacağıq ki, Qurani Kərimin bu silsiləvari bəhsəri davam eləsin. Şu bizim həyatımız, bizim bu dünyamız, o dünyamız, rəftarlarımız, özümüzün, evladlarımızın və gənclərimizin və cəmiyyətimizin bütün o həyat prinsipləri, həm bu dünyası, həm o dünyası Qur'anə, peyğəmbərə, Əhləbeytə (əleyhissəlam) bağlıdır. Bütün rəftarlarımızı biz bu əsasla tənzimləməliyik ki, ta dünya və axirətdə Allahın razılığını ələ gətirə bilək və həqiqəti Həyatla, həyatın həqiqi o ləzzətin, həqiqi yaşayışın dərk eləyə və dadıla biləy. Biz geldik yenə Təhrim surəsində peyğəmbərimizin sallallahu alayhi və alihi vəsallam bir hadisə ilə əlaqədar olaraq halal bir şeyi, halal bir əməli özünə haram eləməsinə görə Allah təbarak və otaala bu surəni nazil edir və həm fərdi nöqtəyə nəzərdən, insanların ailə həyatında, həm də ictimai nöqtəyə nəzərdən İslamda hüquq və qanunların ailədə kişi-qadın münasibətlərində qadın və kişi hüquqlarının nə qədər dərəcədə Allah dərəcəhində mühüm, önəmli və prinsipal olmasına işarə edir. Məxsusən peyğəmbərimiz ki, cəmiyyətin rəhbəridir və Allah tərəfindən Bir sonuncu peyğəmbər kimi seçilib, onun şəhnin, onun məqamın, onun e, cəmiyyət çərçivəsində bütün rəftarların insanlara nümunə kimi təqdim etməklilə bu ayələrdə bizə çox mühüm məsələlər bəyan olunur. Gəldik, çıxdıq o məqama ki, o ayəyə ki, Allah təbarək və təala Peyğəmbərin o 2 nəfər zövcəsi ki, gəlmişdilər, səhv eləmişdilər, belə deyək və peyğəmbərimizə əziyyət eləmişdilər. Bu əziyyət müqabilində Allah təbarak və otaala onları əvvəlan məzəmmət edir. Və onları artıq baxmayaraq ki, hadisənin əsli nədən ibarət idi, onlara ciddi xəbərdarlıq edir. Xəbərdarlıq o qədər ciddidir ki bu xəbərdarlıq həm peyğəmbərin digər zəvcələrinə ki peyğəmbərin Allahın məsləhəti ilə zəvcələri çox idi bu Allahın özünün hikməti əsasında idi amma digər möminərə ümmətə insana bəşəriyyətə ailə quran bütün o mömin Şalman ailələrini Allah təbərçə otaqla əslində bununla da bir peyğam verir, bir e, ibrət göstərir ki, ey möminlər, bir-birinizlə ailə məişət həyatında ehtiyatlı olun. Məxüsən qadınlar ehtiyatlı olsunlar, öz həyat yoldaşlarına əziyyət eləməsinlər. Biz istərdik ki, ayələr üzərində biraz növbəti ayələr üzərində inşallah ə e, bəhsimizi davam etdirərək daha çox ailələrə aid olan söhbətlərdən və məsələlərdən danışaq. Üçün insanlar üçün, e, muxatəb eşidənlər üçün, əhl-i beyt, aşıqlar üçün bu məsələlər xeyli mühüm və e, cazibəlidir ki, peyğəmbərimizi niyə görə incidirlər və ayə bu incidmənin nəticəsi nə ola bilər? Ayə möminlər bundan özlərinə bir ibrət götürürlər, götürmürlər? Allah təbərccüt olan növbəti 4-cü ayədə Təhrim surasının 4-cü ayəsində artıq e, o 2 nəfər peyğəmbərin həyat yoldaşına xitab elir ki, yenə qeyd edirəm, hədislərdə, rivayətlərdə dəqiq adları gəlib, biri Həfsədir, biri Ayşədir. Yəni bunlar da kimlərdir, hamı özü bilir. Bunlar gəlirlər bir-birilə pıçıldaşırlar və peyğəmbərimizin o sirri ki, o onlardan birinə demişdi, bunu bir-birinə sövdələşirlər və hətta ayədən belə başa düşülür ki, peyğəmbərimizin əleyhinə növbəti əziyyət proqramı qursunlar ki, özlərin cəzb eləsinlər, özlərin peyğəmbərə daha çox yaxınlaşdırsınlar. Qadınlar da təbii ki, bu cür hissillər, bu cür Şeytanın lov vəsvəsələri qadınlara daha çox təsir elir. Üçün e, əlbəttə müminə xanımlar, müminə qadınlar istisnadır. Allah təbaraka otağlıqla bu surənin bu növbətə ayələrində onları istisna edir və onların nümunə gətirir bu iki nəfər xətaçar qadına və onları tövbəyə dəvət edir. Bunun da, da mislində o biri Ailələrə, müsəlmanların ümmətinə, insanların o ali həyatında olan münasibətlərinə də işarədir. Yəni birinci məsələ budur ki, hər kəs ailədə hansı tərəfdən başa düşsə ki, bu səhvdir, istər qadın olsun, istər kişi olsun, indi bu ayədə ki, peyğəmbər səhv ola bilməz. Peyğəmbərimizə qarşı hilə qurulub, əziyyət peyğəmbər halalı özünü haram edib, Allah təala gəlir deyir ki, "Ya Rasulullah, özə çox mərhəmancılıqla ya Rasulullah biz bilirük sən o qədər mərhəmansan o qədər rəhmatvarsanda o qədər bizim məhəbbətimiz sənin qəlbində ki sən istəmirsən ki o biri qadınlar nə səndən narazı fəson qalsın belə deyək sən bu məsələni saxla yəni peyğəmbərin imanının şiddətindən bu nə sə halalı özünə haram eləyib nəinki günah eləyib nəzrulullah Peygəmbər ismat məqamındadır. Amma bu tərəfdən o iki nəfər artıq bu işi gördüyünə görə Allah təbarək və təala tövbəyə dəvət edir. Yəni nə? Yəni sabah ailədə ola bilər kişi, ola bilər qadın, hər ikisi öz səhfin başa düşə bilək ki, bunun əməlləri, bunun rəftarları, qadındır, kişinin müqabilində rəftarları qeyr-məntiqidir. Allahın xoşuna gəlmir, Allahın qəzəbinə gəlir. Peyğəmbərin, imamın getdiyi yol deyil və bu bu cür hərəkət etməli deyil. Bunu əgər batinində, qəlbində dərk eləsə, ilk yolu istighvardır, tövbədir. Əstəğfurullahə rabbi və təb. Allahla öz arasında tövbə və qarşı tərəfdən gedib üzr istəməli. Ailə münasibətində üzr istəmək ən böyük savabdır. Yəni kişi səhv eləsə, getdin öz həyat yoldaşından üzr istəsin. Bu savab nöqtəyə nəzərən o qədər bunun mükafatı var. Tançı qarşı tərəfin inciliyi aradan keçsin və mərhəmancılıq yaransın. Bu tərəfdən də qadın öz səhvin başa düşsə, tövbə edib gedib rəftar nöqtəyə nəzərindən öz həyat yoldaşından səmimi üzr istəsin. Gülə-gülə. Nəinki -gülə, qaşqa bağlı, gülə-gülə səmimi, mərhibancasına üzr istəməlik. Bu da o nöqtəyə nəzərdən Allahdan başqa bu mükafatı kimsə dərk eləyə bilməz. Allah hansı bir mükafat verir. Ta ki evdə olan o evladlar da, ailə də bu nöqtə, bu nöqtəyə nəzərdən o əsasda tərbiyə olunsunlar. Diqqət eləyin. 4-cü ayəni oxuyuruq. Auzu billahi minəşşeytanirracim. إن تتوبا إلى الله فقد سغت قلوبكما وإن تظاهر عليه فإن الله هو مولاه وجبرائيل وصالح المؤمنين والملائكة بعد ذلك ذهير الله أكبر سوخ مهم و və bütün demək olar ki varlıq alamına bu ən azı bu dünya, nizamı, hüquq sistemi ki Allah təbarijeh u teala yaradır, hamısına aid olan və ümmətə, alam-ı geybə, mələkələr alamını, adi olan bütün məsələləri Allah təbarijeh u teala gəlir bir tövbə məsələsində, bir peyğəmbərə əziyyət məsələsində gətirir meydanə. Çünki bir nəfər Peyğəmbər kimi bir şəxsin hüququ pozulub. Və onu da bilin ki, əgər bir nəfər möminin və möminənin hüququ pozulsa, Allah təbarakü və teala həmin məsələni olduğu kimi onun da müdafiəsində bu məsələni gətirir. İndi diqqət eləyin, təsəvvür eləyin. Gedəyən peyğəmbərimizin digər quşələrinin Əhləbeyt İmam Ələyləssalam Fatime Zehra salamullah əleyha İmam Hasan, İmam Hüseynəleyhissalam, Kərbəla müsibəti peyğəmbərimizin 40-a yaxın yaxın Bəni Həşimi qılıçdan keçirmək, onlara zülm eləmək və onlara əziyyət eləmək və bütün imamların 11 imamın Fatime Zəhra salamullahəleyha da başda olmaqlığı ilə hamısının şəhid olunması, əziyyət nədir? Qılıçlarla bunların şəhid olunması və İmam zamanının 14 əsirdən 12 əsrə yaxın beləçinə əziyyət olunması görün bunların günahçıları, bunların səbəbkarları Allah dərcahında nə qədər zalimdilər. Görün Əhləbeyt məktəbinin ki, aşiqdilər o xalq, o Şəncilər onları incitmək Allah dərcahında nə qədər müsibətdir. Nə qədər Məlumdular ular. Mən fəqət 2 ayəni bu yerdə qeyd eləmək istərdim ki, peyğəmbəri əziyyət eliyən və peyğəmbərin də əziyyəti bilin, yəni onun əhl-əbeytinə də əziyyət eliyən. Peyğəmbər əhl-əbeyt ayələrdə bir-birindən ayrılmır. O qadınlar, o zəvcələr ki, peyğəmbərimizin həyat yoldaşları idi, Oçaşlanıb içə gəldilər peyğəmbərin əhləbeytə zülm verdilər, görün onların cəzası nə qədərdir. Görün bu cəzalar hara gedib çıxacaq. Diqqət olun. Quran-Kərim-in ayələrindən birində oxuyuruq. İnnellezina yuzunullaha ve rasuluhu. Onlar ki, Allah'a və onun rəsuluna əziyyət edirlər. Əlbəttə Allah'a rəziyyət eləmək olmaz. Allah tabarih taaliəti əziyyət eləməy olmaz. Allah onların insanı ilə həmin anda da məhvobud edir. Amma başa düşülür ki peyğəmbərə əziyyət və onun əhləbeytinə əziyyət və onların da qismində, onların da zimnində möminlərə əziyyət. Quran peyğəmbər əhləbeytə (s.ə.s) yolun gedənlərə əziyyət. Bu nədir? Buyurur, əgər belə bir hadisə baş versə Lənəhumullah. Allahın lənəti olacaq o kəsslərə ki, peyğəmbərə və peyğəmbərin əhləbeytinə və onların da yolun gedən təbii ki, alimlərə, mücahidlərə, möminlərə, möminələrə əziyyət eləyənləri Allah nə edir? Allah onlara lənət elir fəd-dünyə vəl-əxirə. Həm dünyada, indiki bu dünyada, həm də axirətdə Gözün yuman kimi ancaq lənət çağırışında qalacaqlar. Və ə, və və onlardan ötürü şiddətli və müsibətli bir əzab hazırlanmışdı. Vəəd dənə onlardan ötürü şiddətli bir əzabən məhina əzab hazırlanmışdı. Başqa bir ayədə diqqət eləyəyin. Buyurun, "Əllazina vəllazina yuzuna Rasulullah". Burada artıq birbaşa peyğəmbərdən söhbət gedir. Allahı əziyyət qeyd etdik ki, bütün Allahın peyğəmbərinə əziyyət olunur. Allah o əziyyəti özünə qəbul edir. Yəni Allahın şəhnin aparan insanlar ki, cəmiyyətdə bu günlər zülm eləyirlər, Əhləbeyt həşiqlərinə, Əhləbeyt tərəfdarlarına, xalis Hüseynçilərinə Məlum olur ki, bu həm peyğəmbərə əziyyətdir, imamlara əziyyətdir, imam zamana əziyyətdir və bu da səbəb olur ki, Allaha elə bil əziyyət eləmisiniz və Allahın da əziyyətinin o təsiri, nəticəsi budur ki, Allah onları həm bu dünyada, həm axirətdə əvvəllər lənət deyir, özü həm də onlardan ötürü dəhşətli, vəhşətli əzab var. Vəz-zinin yuzuna Rasulullah Onlar ki, əziyyət elirlər peyğəmbərin artıq özünə və onun da zimnində yenə əhl-i beytinə və onun yolun davam elətdirənə, alimlərə, ulemalara, müctəhidlərə, vilayət-i fəqiyə, lahum əzabun əlin. Onlardan ötürü çox dəhşətli, vəhşətli əzab var. Bax, bunlar hamısı bir yerdə gəlir. Peyğəmbərin bu məsələdəki əziyyət olunub, bu məsələdə peyğəmbərin Məqamın və onun yolun gedən Əhləbeyt əleyhimissalam və onların məktəbinin davamçıları olan Şəncilər, Labbey Şəhsin deyənlər, aşiqilərin Allah dərəcəhində nə qədər nə qədər mühüm olması və nə qədər Allahın onlardan razı qalması və nə qədər Allah onların köməyində olması. İn tənzurullah yansurkum. Allah bunu siz əgər Allahın dediyi yolda qədəm atırsınız və mübarizə aparırsınız və müqavimət göstərsiniz, Allah da sizə kömək eləyəcək. Bax görün dünən vilayət aşiqlərinin bütün dünya texnologiyasını gördü. Bütün dünya dost, düşmən. Dostlar kimdir? İmam zaman aşiqləri. Əslində bütün o dünənki texnologiya ki, vilayət aşiqlərinin tərəfindən bütün dünyaya göründü alimlərimizin rəhbərliyi ilə yəni ey İmam Zaman aşiqləri ey möminlər ey Hüseynçilər bunlar hamısı sizindir bunlar İmam Zamanın qoşunlarıdır siz o zalımların dəyənəyi vuranlarına baxmayın onlar öz dəyənəyi ilə bir yerdə o zalımla bir yerdə atəşin içində qalacaqlar amma bu gün İmam Zaman zuhur eləsə bu 90 milyonluq Xoq ya bu 50 milyonluq, 25 milyonluq boynu kəfənli bütün bu texnologiyalar ki Allahın lütfu ilə artıq düşmən oların müqabilində tit çökür və yalvarır və düşmənçilik eliyənlər də artıq gəlib tövbələnirlər, gəlirlər vilayətin kölgəsinə ki bizi də qoru burdan, bizi də o şeytan sifətlərdən, İsraildən, Amerikadan, Qərbin şeytani proqramlarından qoru. Bular qalıbdılar. Bular bugünkü zamanımızda İmam zamanının əsgərləri idi, İmam zamanının texnologiyasıdır, onun yolunda xidmət edir. Bunu başa düşməyənin görə başı təzədən təcili olaraq gedib yoxlatdırılar ki, mən nə fikirləşirəm? Mən nəyi fikirləşirəm? Bəli, Allah təbarək və təala bu ayədə Tərcüməsində belə oxuyuruq 4-cü ayədə. Buyurur, "Əgər siz ikiniz, yəni siz iki nəfər qadın, sirli fəhşedən və onu eşidən, bu iki nəfər də peyğəmbərin haqqında danışırlar, sirri aşkar eləyirlər və bir proqram qurulan Allah'a tövbə etsəniz, çox yaxşı olar." Ona görə ki qəlbləriniz haqqdan dönmüşdü. Səqət qulubukum. Səqət yəni meyl elib. Artıq o peyğəmbərin müqabilində ki, peyğəmbər haqq cəbhəsindədi, siz gəlmisiniz artıq bu cəbhədən özünüzü çıxarmısız və peyğəmbərin əleyhinə batil işlərlə məşğul olursuz. Gedin tövbə eləyin. Əgər ona Ayanın davamında buyurur. Əgər ona, yəni o peyğəmbərə qarşı bir-birinizə kömək olsanız, yəni gəlib, gəlib fikirləşəsənsiz ki, biz gəlirik peyğəmbərə qarşı bir dənə plan quraqın ki, bu peyğəmbər səhətdən belə eləsin, bizə belə baxsın, o birçilərə belə baxsın, qadınlar da bir-birinin arasında nəsa fikirləşiblər indi və bu günahı düşüblər. Belə isə bilin ki, Yəni Allah Taala öz peyğəmbərin görün bu 2 nəfər qadının xırda bir əziyyətinin müqabilində nələr qaldırır? Hansı qoşunun qaldırır? Hansı qudret bəyan eləyir? Bəs görün peyğəmbərin əhləbeytinin, imam zamanın hansı qoşunları var? Möminlərin hansı dayaq yeri var? Bax bunlar hamısı bir-bir peyğəmdir bizim üçün. Faqət peyğəmbərin özünün ailəsi nadir deyil. Ailə münasibətində də əgər bir nəfər batil olsa, bir nəfər həqq olsa, Allah təbarək və təala o kişi haqqdısə, haqqın yanında elə bu deyənlər var. Əgər qadın haqqdısə, kişi batildisə, öz həyat yoldaşına zülm eləyirsə, bilsin ki, o müəminə qadının arxalandığı bax bunlardır ki, Allah təala bəyan eləyir peyğəmbərin arxalandığı qüdrətə. Belə elə ki, siz istəzsəz ki, Peyğəmbərə qarşı bir proqram düzəsiz bu gündən belə tövbə eləməyəsiz. Əvvəla tövbə edin. Siz və sizin yolunuzu gedənlər tövbə olun, peyğəmbərə, onun əhl-i beytinə mömin ailə başçısına gəlin, izharı peşmançılıq eləyin. Allahdan bağışlanmaq istəməyisiz? Bu planı davam etdirirsiz? Bu işi üzü, belə deyək, bu batil yoluzu davam etdirmək istəyirsiz? Bilinc şübhəsiz. Şübhəsiz Allah özü Cəbrail və möminlərin əməli salihidir. Mən deyəcəm ki, bu möminlərin əməli salihi kimə birinci ayətdir ki, Əmirul-Müminin Əli əleyhissəlamə aiddir. Bu barədə hədis var. Və möminlərin əməli salihi onun köməkçiləridir. Diqqət ilə Bir tərəfdə peyğəmbəri incidiblər, incitmək istəyirlər. Plan qurulub. Peyğəmbər, yəni Əhləbeyt, Əhləbeyt, yəni onun aşiqləri, aşiqlər, yəni Hüseynçilər, Hüseynçilər, yəni bu zindanda olan alimlər, möminlər və haqqı deyənlər daxildə, xaricdə, "Labbeyk Əhsen" deyənlər, kişi, qadın, mübarizə və müqavimət meydanında olanlar. Kimdir bunların arxasında? Allah buyurur: "Necə siz hissəsiz zülm eliyəsiz və sizə uyğun gələcəkdə zalımlar, zülmkarlar, diktatorlar, yezidlər, fasiklər, kalalar peyğəmbərin, Quranın, Əhlibeytin müqabilində dayanarlar. Bilin ki, onun köməkçisi Allah özü ki, bütün qudretləri müqabilində kifayətdir. La havla və la quwwata illə billah. Hələ Allah özü ondan sonra özünün o ən yaxın, belə deyək ona yaxın olan qüdrətlər ki, özünü o da onların Allahın elə özünün qüdrətinə qaydırır, amma qeyd eləyir. İnsanların zəihninin daha da möhkəm olması, qəlblərinin daha da o dəqiq məsələni bilməsindən ötrb Allah buyurur ki, Allah özü Cəbrail əleyhissalam və möminlərin əməli salihidir. Təbii ki, burada əleyhissalamdan və onun əzminində bütün möminlər ki, əməli salih Yəni müvarizə, müqavimat onun köməkçiləridir və bundan sonra qeyb aləmində gətirir və bunlardan sonra ona mələklər də arxadılar. Diqqətli olun. Əzəmətə baxın ki, hər bir kəlmənin ardında, hər bir kəlmənin ardında Allah Taala nələri demək istəyir. Ki, hədisə var. Allah Allahın özü kimi məlumdur. Allahın qudreti məlumdur. Cəbrayil əleyhissalamə məxsus gətirir. Allah Taala -tə qeyd edir. Xüsusi qeyd edir. Və istər Şiiyə mənabəsində möminlərin salih-i bu kimdir? Kimə aiddir? Birinci növbədə istər Sünni mənabilərində, istər Şiiyə mənabilərində tarixdə salihil möminin gəlirlər deyirlər ki, peyğəmbər özü xəbər verdi ya Ərəs, ya Əli Buradakı salihil möminlərin salihindən söhbət gedir. Bu 1-ci sənə aiddir. Və peyğəmbər müjdə verir burda kimin müqabilində Ayşə ilə Həfsənin müqabilində. Və bu ayənin bu yerdə, bu məqamda Əli rəzəlanın gəlib bu iki qadının müqabilində peyğəmbərə kömək etməsi nəyə işarədir? Qıyam peyğəmbərimizdən sonra əgər Muharibə baş versə, Cəmel muharibəsi baş versə, Dəvə muharibəsi baş versə və Təlhəzzübir ki, o da o vaxtı peyğəmbərin yanında olan möminlərdən idi, amma ondan ayrılır, gəlir, qoşulur. Bu ittifaqan, bu hilə quran, bu günah ediyən və tövbəyə dəvət olunan xanımlardan biri həmin Ayşə idi. Ki peyğəmbərin həyat yoldaşı idi. Tövbə elədilər, ondan işimiz yoxdur. Amma gəlinlər tarixin bir qismətində peyğəmbərin dininə və Qurana və Əhləbeytin məktəbinin müqabilində qılınc qaldırırlar. Və burada müsəlmanlar düşünürlər, həm o zamanda, həm indiki zamanda düşünürlər nəyə? Şəccə Şubiyə. Bu tərəf peyğəmbərin həyat yoldaşıdır, Ayşədir. 100 min nəfər qoşun müsəlmandır hamısı, Məkkədən, Mədinədən Cəmiliyev, Təleh, Zubeyr yığıb Bir dədə dəvənin üstündə 30 durub Ayşəni gəliblər Əli əleyhissəlamın müqabilində döyüşə. Bəs məs həmin nöqtə burdadır ki, Allah təbarak və təala salihil möminni gətirib hikmət ilahədən biri buyurmuş ki, Allah bilir dəqiqliyi ilə ki, gələcəcdə bir gün gələcək peyğəmbərin bu iki zövqcəsindən biri qılınc qaldıracaq, allanacaq, gələcək döyüş meydanına. Cəmal də vəşinən dəvən üstündə otuzdurub gətirəcəklər, alladacaqlar. Alladacaqlar, bir tərəfində o olacaq, bir tərəfində Salihil Müminin. Yəni bir tərəfində Əmilul Müminin Əleyhissalam. -əl Görün ayə harda nəyə işarə edir? Məsələ nədir? Bir ailə məsələsi idi. Peyğəmbərə əziyyət vermək istəydilər. Allah təbarak və təala əslində bu ayə ilə ki burda salihil möminli gətirir, Cəbrayili gətirir, özün gətirir, mələkləri gətirir. Əslində sən demə, gələcəkdə peyğəmbərin əhl-i beytinə olunan zülmün müqabilində Allahın, peyğəmbərin, mələklərin, Cəbrayilin və salih möminlərin kimin tərəfində olmasını bəyan eləyir. Haq və batil cəmhəsin birə bir xırda bir bizə nəzərə gələn, yəni bizim nəzərimizə gələn kiçik bir belə deyək, alə münasibətində biz söz üstündə Allah minlərlə hikməti açır. Bəs Ayşəçi gəlir 100 minlə durur Əl-Ələssəlamın qabağında, ayağ burada dəlallat eləyir ki, o Əmirəl-Müminələl-Əl-Ələssəlamın arxalandığı qüdrət Allah imiş, Cəbrayil imiş, peyğəmbər imiş və mələklər imiş və möminlərin salihləri imiş. Amma bu tərəfdə kim idi? Təleh idi, Zubeyr idi, o birlərlər idi, Mavi idi, Yazid idi və bugünkü cəmiyyətdə o cür. Bu gün əgər kimsə zalımı tərəfləyirsə, zalımın şeytanı proqramının arasında imanın əlindən veribsə, elə bir cəngi Cəmələyə girib, elə bir Kərbəlada hara girib, girib Yazidin qoşunun içərinə əlində daş, qılınc, ox, cibində daş yığıb aparmışdılar. Və namaz da qıldılar. Zöhrünə aşırı, zöhrdə, zöhrə aşırıda namaz da qıldılar. Və zalımı tərifləyən ruhanlar da ordaydı. Apardılar Şuray, Qazi Məlüun da gəldi. Həmin tarix bu gün bəyan olunur. Quran'ın möcüzəsi budur ki, Quran eyni halda ki, o hadisəni bəyan edir, gəlir, gələcəyə də işarə edir. Soradan qabağa gələn hadisələrə də işarə edir. Allah Teala kimləndir? Allah Teala peyğəmbəri sevir. Allah Teala onun yolun gedənləri sevir. Vallahu mevlakun. Burada Allah peyğəmbərə xüsusi huva mevlahu, yəni tək gətirir. Amma başqa ayədə Allah buyurur ki, Allah sizi, siz möminlərin mevlasıdır, hamisidir. Qorxmayın. Və dala çəkilməyin. Xırda hadisə olub amma gələcəkdə böyük hadisələr olacaq. Peyğəmbərin Əhlibeytinin İmam zamanının, İmam zamanının yolun gedən vilayəti fəqihin, alimlərin, müşləhlərin yanında olun, qorxmayın. Başqalarını da qorxudmayın. Özün qorxursan, başqalarını qorxutma. Həzrət buyurdu: "Axmaqlarla, qorxaqlarla məsləhət eləməyin. Sizi dininizdən çıxardacaq, yüz bəhanəylə gələcək səyi haqq meydanından çıxardacaq." Bax, bütün bunları nəzərə alaraq biz bugünkü bəhsimizin sonunda, yəni bugünkü ayələrin bəhsinin sonunda Allah təbariq və teâladan arzuyur ki, Allah bizi daimen özünün peyğəmbərin sallallahu alayhi və sallam, əhləbeytəleyhissalamın, Cəbrayilin, salihil möminin ki, Əmirul möminəlinəleyhissalam Fatime Zəhra salamullah alayha və İmam-ı Zaman 12 İmam 14 məsum və onların yolun gedən vilayətin, vilayət fəqihin, alimlərimizin, müshtəqətlərimizin və zindanda, xaricdə, daxildə "Labbeyk Ya Hüseyn" deyib zülmə qarşı müqavimət və mübarizə aparanların sırasında qərar versin və bizi feyz ilə Kərbəla şəhidlərinə qoşulanlardan qərar versin. Vəsallamu aleykum və rahmetullah və